Əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasında təmsil olunan qurumların mütəxəssis heyəti tərəfindən həyata keçirilmiş tədbirlər nəticəsində 1-ci Qarabağ müharibəsində itkin düşmüş daha 20 nəfərin şəxsiyyəti müəyyən olunub. Bu barədə Dövlət Komissiyasından məlumat verilib. Eyniləşdirmənin nəticələri ilə bağlı iyunun 25-də Dövlət Komissiyasının işçi qrupu tərəfindən itkin ailələri ilə görüş təşkil olunub. Talelərinə aydınlıq gətirilən şəxslər barədə onlara ətraflı məlumat verilərək sualları cavablandırılıb. Hazırda həmin şəxslərin dəfn mərasimlərinin təşkili ilə bağlı aidiyyəti dövlət qurumları ilə birlikdə zəruri işlər həyata keçirilir deyə məlumatda bildirilib.